Çəkiz atanımız Anna Skidan yarışa ciddi hazırlaşır. Atletimiz yarışa hazırlığı barəsində danışdı. Olimpiya oyunları avqust ayında olacaq. Buna görə biz yarışa ciddi hazırlaşırıq. Bu, hər idmançı üçün vacib başlanğıcdır. Əlbəttə, mən avqust ayına hazır olacağım. Biz indi fiziki vəziyyətimlə bağlı çalışırıq və turnirlərə necə çıxacağıma hazırlaşırıq. Mayın 18-dən aktiv məşqlərə başlayacağım. Turnirlərdə çıxış edəcəm. Avropa turnirlərinə gedəcəm və olimpiya yarışlarına hazırlaşacağım. Anna Parisdə keçiriləcək olimpiyadaya ümidlərinin yüksək olduğunu və Azərbaycana medal gətirəcəyinə inandığını bildirdi. Keçən il dünya çempionatında 4-cü yerə sahib oldum. Bütün güclü idmançılar Budapeştdə keçirilən yarışda iştirak edirdilər. Təəssüflər olsun ki, bir balaca şansım gətirmədi. Bu ilsə inanıram ki, hər şey yaxşı olacaq, məndə alınacaq və mən Azərbaycana olimpiya medalı ilə qayıdacam. O, olimpiyadada rəqibləri barədə də danışdı. Ən güclü rəqib sən özünsən. Ona görə ki, özünlə davranışlarını razılaşdırmalı, nəyi necə etməli olduğuna qərar verməli və fərdləri avtomatizmə çatdırmalısan. Aydındır ki, Amerikanlar, Kanadalılar, Polyaklar, Avropadan yetəri qədər güclü idmançılar var və olimpiyadada bilinəcək ki, kim ən güclüdür. Qeyd edək ki, Anna Skidan 3-cü dəfə yay olimpiya oyunlarında iştirak edəcək.